vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Rusiya-Azərbaycan sərhədində baş verən aksiyada 50 nəfər azərbaycanlı xəsarət aldı, 100-120 nəfər isə saxlanıldı. Sərhəddə baş verən qarşıdurma zamanı az 50 nəfər azərbaycanlı xəsarət alıb, 120 nəfər isə saxlanılıb. 2 nəfərin vəziyyəti ağırdır. Bu barədə Azərbaycan sərhədindən ölkəyə keçmək üçün gözləyən Tovuz rayonunun aşağı Öysüzlü kəndindən olan Aysim Tağıyev Amerikanın səsinə verdiyi müsahibəsində bildirib. Dünən iyunun 15-də Rusiyanın Azərbaycanla sərhədində 2 aydan çoxdur gözləyən azərbaycanlılar ölkəyə buraxılmaq tələbi ilə etiraz aksiyası keçirib. Bu zaman polislə qarşıdurma yaranıb. Əraziyə əlavə polis qüvvəsi yer edilib. Polis havaya atəş açıb. Aysim Tağıyev bildirib ki, azərbaycanlıların etiraz aksiyası zamanı polislə qarşıdurma yaşanıb. Sonra OMON-u yer etdilər. OMON da etiraz aksiyasına girişə bilmədi, amma sonradan insanlara tək-tək hücum etdilər. Elə hallar var idi ki, bir nəfərin üzərinə 7-8 nəfər OMONçu düşmüşdü, deyə o qeyd edib. Tağıyevin sözlərinə görə iyunun 16-sında əraziyə Azərbaycandan nümayəndələrin gələcəyi bildirilir. Hazırda burada dünənki aksiya zamanı asfaltın üzərinə tökülmüş insan qanını yuyurlar. Qarşıdurma zamanı əraziyə dağılmış əşyaları və qurot sahəsini təmizləyirlər. Deyirlər, Azərbaycandan nümayəndələr gələcək, bunun üçün hazırlıq görürlər. Rəsmi Bakı isə baş verənlərə hələ də münasibət bildirməyib. Mayın 18-də Rusiya-Azərbaycan prezidentlərinin telefon danışığı zamanı problemə toxunulub. Bundan sonra iki ölkənin xarici işlər nazirlərinin iki telefon danışığında problemin həll yolları müzakirə edilib. Bununla yanaşı indiyə də ölkəyə bir neçə yüz azərbaycanlı buraxılıb. Müşahidəçilər hesab edir ki, Azərbaycan hökuməti Rusiya sərhədini açarsa, Rusiya olan 100 minlərlə azərbaycanlının qayıdacağından ehtiyat edir. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası Rusiyanın ölkəmizlə sərhədində qalan Azərbaycan vətəndaşları ilə bağlı bəyanat yaydı. Belə ki, bəyanətdə Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının Azərbaycan hökumətini Rusiya ilə sərhəddə qalmış, dözülməz və insan ləyaqətini alçaldan şəraitdə uzun müddətdə yaşayan Azərbaycan Respublikası vətəndaşlarını dərhal ölkəyə buraxmağa çağırır. Azərbaycan Respublikası Konstitusiyasının 28-ci maddəsinə əsasən, Azərbaycan Respublikası vətəndaşlarının hər zaman maneəsiz öz ölkəsinə qayıtmaq hüququ var. Konstitusiyanın 24-cü maddəsinə əsasən, dövlət insan ləyaqətini qorumalı və ona hörmət etməlidir. Bu hüquqlar hər hansı səbəbə görə heç bir qanun və ya qərarla məhdudlaşdırıla bilməz. Hər kəs özünü bizimlə eyni hüquqlara sahib həmin vətəndaşlarımızın yerinə qoymalıdır, deyə bildirilir. Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynovun qohumlarının şirkətləri üzə çıxdı. Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynovun qohumlarının şirkətləri açıqlandı. Bu barədə isə jurnalist Həbib Müntəzir məlumat yaydı. Belə ki, sədri Qorxmaz Hüseynovun oğlu Araz Hüseynov Natural Agro şirkətinin rəhbəridir. Həmçinin o, ABLV Bankın Bakı ofisi vasitəsilə bir çox Azərbaycan məmurlarının korrupsiyadan əldə etdikləri pulları xaricə daşıyıb. Qardaşı Məhəmməd Cavanşıroğlu Hüseynov Sənaye Tikinti M Məhdud Məsuliyyətli Cəmiyyətinin təsisçisidir. Bu MMC isə Azərsu üçün 1,5 milyon manata Körgöz qəsəbəsinə su xətti çəkib. Qaynı Namiq Cəbrayılov isə Hidro İnşaat Servis və Hidro Lotus MMC-nin təsisçisidir. Türkiyədə də Lotus adlı şirkəti var. Ceyranbatan Ultra Süzgəcli Su Təmizləyici Qurğunun layihəsi və tikintisi üzrə 5 milyon manatlıq layihə məhz Hidro Lotus MMC-yə tapşırılıb. Qeyd edək ki, Qorxmaz Hüseynovun özünün də Bakının Nərmanov rayonunda villası var. Naxçıvandan Bakıya gələn sərnişinlər üçün yeni xidmət istifadəyə verildi. Belə ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi sərnişinlər üçün onlayn növbə adlı yeni elektron xidmət istifadəyə verib. Bu elektron xidmət vasitəsilə aviabilet sahibləri COVID-19 testi üçün müayinə vaxtını onlayn təyin edə biləcəklər.
İyunun 18-dən ölkə ərazisində daxili uçuşların Naxçıvan Muxtar Respublikasına bərpa edilməsi nəzərdə tutulur. Ölkə ərazisində koronavirusa yoluxma hallarının qarşısının alınması məqsədilə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin daxili reislərindən istifadə edən sərnişinlərdən COVID-19 testinin verilməsi tələb olunur. Bu təşəbbüsə dəstək olaraq İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi sərnişinlər üçün onlayn növbə adlı yeni elektron xidmət istifadəyə verib. Bu elektron xidmət vasitəsilə aviabilet sahibləri COVID-19 testi üçün müayinə vaxtını onlayn təyin edə biləcəklər. Belə ki, Vətəndaşlar Agentliyinin rəsmi internet səhifəsində e-xidmətlər bölməsində yaradılan sərnişinlər üçün onlayn növbə adlı alt bölməyə keçid edərək açılan pəncərədə bilet nömrəsini daxil etməli və bileti yoxla düyməsini seçməlidir. Bilet təsdiqini tapdıqdan sonra müayinə vaxtı təyin etmək üçün vətəndaş ona uyğun olan tarixi və saatın yazıldığı randevu alxanasını seçməlidir. Bu zaman ekranda görünən bildirişdə vətəndaşın müraciət edəcəyi tibb müəssisəsinin adı, ünvanı, eləcə də müayinə tarixi və saatı qeyd ediləcək. Həmçinin vətəndaş eyni qayda ilə müayinə vaxtını dəyişə də bilər. Bu zaman öncə alınan tarix silinəcək. Vətəndaşlar nəzərə almalıdır ki, randevunun icbari tibbi sığortanın platformasında yalnız uçuş tarixinə uyğun olaraq təqdim olunacaq aralıqda seçə bilərlər. Belə ki, uçuş tarixinə 48 saat qalmış randevu verilməsi mümkün olmayacaq. Uçuşdan ən gec 48 saat və ən tez 96 saat əvvəl COVID-19 üçün müayinədən keçmək lazımdır. Tibb müəssisəsinə müraciət edən vətəndaş şəxsiyyət vəsiqəsini və uçuş biletini mütləq şəkildə qeydiyyatçıya təqdim etməlidir. Sərnişinlərdən tələb olunan COVID-19 testi isə ödənişsizdir. Bəhram Bağırzadə ilə bağlı iddialara aydınlıq gətirildi. Mərkəzi Gömrük Hospitalı mətbuat xidmətindən verilən açıqlamada görüntülərin tibb müəssisəsində heç bir aidiyyat olmadığı və Mərkəzi Gömrük Hospitalında çəkilmədiyi bildirilib. Qeyd edək ki, Azərbaycanın əməkdar artisti Bəhram Bağırzadə koronavirus infeksiyasına yoluxub. O, vəziyyətinin kəskin pisləşməsi səbəbindən əvvəl müalicə olunduğu xəstəxanadan iyunun 13-də Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Əməkdar artistin 90%-dən çox ağciyər toxunmasının zədələndiyindən onu ECMO cihazına qoşublar. Xatırladaq ki, ECMO ekstra korporal membran oksigenlənmə cihazı olub, ağciyər və ürək yerinə 2-3 həftə funksiya göstərərək mövcud olan problemin həlli üçün həkimlərə vaxt qazandıran bir müalicə üsuludur. Azərbaycanda daha bir xəstəxanada koronavirus xəstələrinin görüntüləri yayıldı. Görüntülərin isə Sumqayıt şəhər bir saylı xəstəxanada çalışan tibb işçisi tərəfindən lent alındığı bildirildi. Sumqayıtda koronavirus xəstələrinin müalicə olunduğu xəstəxanadan görüntülər yayılıb. Görüntülər şəhərin bir saylı xəstəxanasında çəkilib. Belə ki, videoda görünən pasientlərin COVID-19 xəstələri olduğu iddia edilir. Xəstəxananın reanimasiya şöbəsində çəkildiyi iddia edilən görüntülərin tibb işçisi tərəfindən lent alındığı bildirilib. Məsələ ilə bağlı tibb ərazi bölmələrinin idarə etmə birliyinin mətbuat xidmətinin rəhbəri Rəvanə Əliyeva açıqlama verib. Rəvanə Əliyeva sözügedən məsələ ilə bağlı başlayan araşdırmanın yekunlaşdığını bildirib. Həmçinin mətbuat xidmətinin rəhbəri aparılan araşdırmalar nəticəsində Sumqayıt şəhər bir saylı xəstəxanasının reanimasiya şöbəsindən video çəkən tibb bacısının müəyyən edildiyini və aidiyyat üzrə həmin tibb bacısının etdiyi əmələ görə inzibati qaydada cəzalandırıldığını qeyd edib. Azərbaycan Respublikası və Rusiya Federasiyasının aidiyyatı dövlət qurumları tərəfindən qarşılıqlı əlaqələndirmə şəklində vətəndaşların həftəliyi əsasında müəyyən olunmuş qrafik çərçivəsində ölkəmizə geri qayıdışı təmin olunacaq. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyevin sözlərinə görə həftəlik qrafik çərçivəsində 19 mayda 120 nəfər, 26 mayda 131 nəfər, 2 iyunda 122 nəfər, 9 iyunda 130 nəfər vətəndaş Samur sərhəd buraxılış məntəqəsindən ölkəmizin ərazisinə keçib. Hikmət Hacıyev bu qrafik üzrə bugün 150 nəfərdən çox vətəndaşın ölkəyə keçməsinin təmin olunacağını, həmçinin bu həftə evə gedirən portalı vasitəsilə qeydiyyata düşmüş vətəndaşların Bakı-Moskva-Bakı charter reisi ilə geri qaytarılmasının da nəzərdə tutulduğunu bildirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.